kaçırlar. Bir yerde dayanmırlar. Zubir. Ozovic'in topu kabul etti. Zubir. Romero. Ne edecek Romero? Romero. Ne edecek Romero? Romero topladı. Onun zerbesi. Tabii ki. Ve azarkeşler bu durumu ayrılırlar bir daha bakır. Ozovic, Zubir, Zubir bunu tutuyor. Kıyafet Ozovic'den ardında Romero oynadı. Romero. Kirver'in bir rakibi, iki rakibi ve Cermen'in çasının çölünden indirilen dakik zerbe. Sol ayağı indirilen bir zerbe. Kapçının düz topa dokunuşu var idi. Dani Quintana ile ki topladı. Zubir. Zubir topu apardı. Zubir ötürme cərmə meydançasına. Bir qədər yüksəkdən gəldi top. Dafi. Topu uzaqlaşdırmaq istəyir ama Maksim Medvedin önünə düşdü. Maksimdən ötürme. Ailton zərbə. Gol! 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 Ailton, Ailton, Ailton. 2-0 olur hesab. Əlavə vaxt olmayacaq. Əla bir ötürme Maksimdən. Hesab 2-0 olur 76-cı dəqiqə. Ailton'un vurduğu gol 76. dakika ve 2-0 olur hesap. Ela bir ötürme ve ela bir baş zərbəsi 2-0. Əlavə vaxt olmayacak bu görüşdə bir daha qeyd edək. Qarabağın ikinci gol əlavə vaxt anlayışının üstündən xətt çəkdi bu oyun üçün. Ve indi bir qədər rahat nəfəs almaq olar. Bir daha baxırıq epizodun təkrarına. Ha, budur. Uzaqlaşdırılan top. Maksimdən əla bir ötürmə və Ailton dəqiq baş zərbəsi ilə hesabı. Ailton ötürmə, Zubir daha yaxını çatacaq topa. Abdullah Zubir. Zubir ötürməsi. Romero, Romero və 3-0. Baxırı budur. Zubir. Ötürmə topa çatdı. Zubir baxdı. Görürdü. Hər şeyi gördü. Və daha bir məhsullar ötürmə. Romero'nun vurduğu golun, hər iki golun məhsullar ötürməsi. Məhz Zubir'in.